Bugünkü dərsimizdə vitrin tortlarından olan Snickers, Truffle, Bounty, Tiramisu, burada meyvəli şokoladlı tort eləmişik, Raffaella, Grilyaj, Black Forest və Mars tortları hazırlamışıq. Vitrin üçün olan tortlarımızı artıq hazırlamışıq. İndi bir-bir hamısından kəsəcəm. Bu Mars tortumuz. Nəzərə alaq ki, sadələşdirilmiş tortlarımızdır və içinin konfisinə baxın. Marsın konfisi. Bu Snickers tortumuz. Bu Snickers tortumuz. Bu Black Forest. Yəni vişnəli tort, vitrinlərdə ən çox vişnəli tort olaraq gedir. Hər birinin konfisi ilə hazırlanıb, sırf elə belə üz dizaynları deyil, tərkiblərinin konfiləri də hər konfetin özünə görədir. Tortlarını hazırlamışıq, vitrin üçün olanlarını. Baxın, bu grilyaj. Trufeli də öz konfisi ilə hazırlamışıq. Baxın, trufel konfisindən. Bu isə bounty'mizdir. Görürsünüz ki, necə rahat şəkildə girir içinə. Çox yumuşaq, pambıq kimi olan bir tortlarımızdır. Konfisinin qalınlığına baxın. Hər biri tam o şəkildə konfisi ilə yıxılıb hazırlanır.